Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistan-Azərbaycan sərhəddində gərginliyin azaldılması məqsədilə Azərbaycan Prezidenti İlham Əliyevlə təcili danışıqlar aparmağı xahiş edib. Məlumata görə Paşinyan bununla bağlı Fransa Prezidenti Emmanuel Macronla telefon danışığı zamanı bildirib. Nikol Paşinyan 2022-ci il oktyabrın 6-sında Praqada və 14 may 2023-cü ildə Brüsseldə imzalanmış sazişlərə sadiqliyini eləcə də bütün məsələlərin yalnız diplomatik yollarla və konstruktiv şəkildə həll etməyə hazır olduğunu təsdiqləyib. Macron da öz növbəsində sərhədlər boyu gərginliyin azaldılmasının vacibliyinə diqqət çəkib və regionda sülh və sabitliyin bərqərar olması üçün səyləri dəstəkləməyə hazır olduğunu ifadə edib.